Vilayət Ervazovun şəxsi göstərişi ilə Azərbaycanda sahibkarlar polis bölməsinə çağırılır və onlara məcburən şəhid və qazilərimizi adından istifadə edərək yaşant fonduna pul götürməyi istənilir. Hansı ki, bu yaşat fondu qeyri-rəsmi Əliyevlər ailəsinə məxsusdur və qeyri-rəsmi bu fondu Mehriban Əliyeva özü idarə edir. Əzəm vətənlər, Operativ TV abunə olun, bəyənin, paylaşın ki, qoy hamı bu xəbərdən agah olsun. Xalqımız xəbər tutsun ki, bu Əliyevlər bu xalqın ən dəyərlisi şəhid və qazisindən istifadə edərək Azərbaycan xalqını talamağa çalışır. İnsan nə cür şərəfsiz və vicdansız olmalıdır ki, bir torpağın şəhid və qazilərinin adından istifadə edərək həmin o torpaqda yaşayan xalqı soymağa çalışsınlar. Həqiqətən də bunlarda nə abır var, nə haya var. Çox mənliksiz və şərəfsiz olan bu Əliyevlər, Paşayevlər ailəsi Azərbaycan xalqının cibində bircə qəpiyi də belə qoymaq istəmirlər. Gün-gündən qiymətlərin artmasına baxmayaraq, bu Əliyevlər və Paşayevlərin gözünü doyurmur ki, İndi Azərbaycan xalqının sahibkarlarının bir küçlə sahibkar qalıb ki, hansı ki bu pandemiya vaxtında onlar da çox çətinlik çəkirlər, onların cibində olan 1-2-3 manat pulu da mənimsəmək istəyirlər. Adım da qoyublar güya yaşat fonduna köçürəsiniz və bu fonddan Azərbaycan dövləti qazi və şəhidlərimiz üçün istifadə edəcək. Əslində isə olan odur ki, yaşat fonduna yatırılan pulların heç biri nə qazilərimizə gedib çatır, Allah onlara şəfa versin, nə şəhid ailələrimizə, Allah onlara səbir versin, şəhidlərimizə də qəni-qəni rəhmət etsin. Bu torpaq üçün canlarından, qanlarından keçdilər. Amma bu torpağın bütün sərvətini talayan Azərbaycanda məmur ovladlarıdır. Maraqlıdır Azərbaycan xalqı nə vaxta kimi dözəcək bu məmur ovladlarının öz başlanlığına. Ya bu Əliyevlər, Paşayevlər klanının Azərbaycan xalqını, Azərbaycanın torpağının sərvətinin talanmasına.